Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qazaxıstan Respublikasının Qvardiya Qarnizonunda 9 ölkənin iştirakı ilə keçirilən artilleriya ateşinin ustaları müsabiqəsinin sonuncu mərhələsi icra olunub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, estafet yarışında komandamızın hər iki heyəti peşəkarlıq nümayiş etdirərək qarşıya qoyulan bütün tapşırıqların öhdəsindən bacarıqla gəliblər. Hərbi qulluqçularımız növbəli şəkildə maneələr zolağını və minalanmış ərazini keçib, pulemyot, minatan, qumbaratan və avtomatlardan təyin olunan hədəfləri sərrast ateşlə məhv ediblər. Mərhələni müvəffəqiyyətlə başa vuran artilleriyaçılarımız Hakimlər Komissiyasının qərarına əsasən müsabiqədə 3-cü yerə layiq görülüblər. 1-ci və 2-ci yerləri isə müvafiq olaraq Qazaxıstan və Rusiya komandaları tutub.